Space xəbərə baxırsınız. Cəllabadda dəhşətli qətl hadisəsi baş verib. O qədər qəddarlıqla törədilib ki, dilə gətirmək belə çətindir. Ata 6 az yaşlı övladın gözləri qarşısında analarını qətlə yetirib. Hadisə Cəllabad rayonunun Muğanlı kəndində qeyd alınıb. Belə ki, kənd sakini 36 yaşlı Elxan Əhmədov yaşadığı evdə keçmiş həyat yoldaşı 31 yaşlı Aysel Abbasovanı bıçaqla qətlə yetirib. Səhər-səhəri elə yerimdən duran kimi lap tezdən bir də gördüm ki, bir kənddən bir zəng gəldi mənə ki, sizin qızın evində bir nəsə qışqırıq səsi gəlir. Mən də sıradım, maşını minib getdim, qızım belə gördüm, işi bıçaq da vurulub, başına daşı da vurublar, orada da yerində keçinib. Mərhumun dayısı İsayev Əyyub deyir ki, bu ailədə tez-tez münaqişə baş verib. Sonuncu dəfə təqribən 2 həftə əvvəl dedilər ki, əri yenə Aysel'i döyüb. Getdim gördüm ki, üzərində xəsarət izləri var. Atası ilə birlikdə xəstəxanaya yerləşdirdik. 15 gün qabaq belə bir şey olmuşdu, belə davadalaş olmuşdu aralarında. Gəldim, gördüm, gözüm başım göyərdi. Hadisədən şübhəli bilinən Elxan Əhmədov özü də sirkə turşusu içərək intihara cəhd edib. Hazırda ağır vəziyyətdə paytaxtdakı xəstəxanalardan birinə yerləşdirilib. Qeyd edək ki, qətlə yetirilən Aysel 6 uşaq anası olub. Faktla bağlı Cəlləbad rayon prokurorluğunda araşdırma aparılır. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space Cəlləbad.